savadlı, elmli, vətənini sevən belə bir rektor olmalıdır. Predmeti bilməlidir. Birinci növbədə pedaqoq, müəllim olmalıdır və işi bacaran. Ki, gələcəkdə biz yaşlaşanda, inşallah pensiya vaxta çatanda rahat yaşayaq ki, o bugünkü tələbələr, gənclər sabahları mütəxəssis olacaq, peşəkar olacaq ki, biz də rahat yaşaya bilək. İnşaat mühəndisliyi instruktormuşam. Görünür, təcrübəli əgər müəllimlərin üstündə rəhbəri eləyən adam olacaqsa, o görünür, uzun müddət bu universitet sistemində işləyən, təyyar təhsil sistemində işləyən aqsaqqal adam olmalıdır da. Uşaqan müəllimlərdən kimləsə xaricdə oxumuş ya, yəni ki, bilinir ki, öz biliyinə oxumuş insan. Əsas odur ki, yəni yeni düşüncə, yeni nəsildən var. Baş ağrı verən, belə deyək, lori dildə cavab ola bilər mənim üçün. Çalışaram, düzünü deyim, ona görə o da mənə sərf eləməz, ona görə demək istəmərəm. Yəni, fakt vəzifəyə necə gəlirlər barədə? O cavab verə bilmərəm. Savadlı olsun, ağıllı olsun, necə deyərlər, cavanlar üçün yanan olsun, cavanların gələcəyi üçün çalışan olsun. Əlbəttə ki, elə adamlar istəyərik, amma ki, az da elə adam.